Bu haqda danışacaq Flora xanımın gözəl ifasını eşidəndən sonra təbii ki. Flora xanım, buyurun. Flora xanımın səsi insanı belə deyə, həmən o duyğuların, o aləmin içinə alıb aparır. Əbəs yerə deyil ki, yeganə 4 oktavanı aşan bir səsdir. Kosmosa göndərilmiş yeganə səsdir ki, əgər yad bir sivilizasiya olarsa, o yer kürəsinin sənət aləmini Flora xanımın səsi ilə tanıyacaqdır. Doğrudan da heyrətamiz bir səsi var. Sizə bir şey deyim. Çox sağ olun. 4 oktavanı səs mövcud bir səsdir. Yəni, kimlərin sərəyi ilə səslənən səsdir. Çünki o, bir oktavanı da tərifləyib yuxarı başlar, oturda bilərlər. Dördə oktavı mənim oxuduğum mahnıların subutudur.
Bəli, və suludur da. Və deyirik gənclər sevgiyə inanır mı, inanmır mı, niyə inanmır, inanmayanda. Ona görə bəlkə də düzdür, sevgi həmişə var, oluqdur, bu həyatın varlığın mənasıdır. Amma ki, niyə əvvəllər daha saflıq var idi? Ona görə ki, təbliğat vasitəsində layiqli insanlar sevgini çatdıra bilirdi. O alilik, o müqəddəsi. Çünki o mahnı ərzində hər hansı bir sənətkar o obraza daxil olmaq. Çünki biri var ifa, əvəz yerə, məsələn, rəhmətli Rəşid Behbudov Flora xanım haqqında demirdi ki, Flora xanımın bizdən, digər müğənnilərdən, sənətkarlardan fərqi ondadır ki, Flora xanım ifa eləyəndə o bir aktrisanın tamaşasını təqdim edir. Yaşayır, yəni, mahnı deyil, mahnını, o bütün bəli, obrazı çatdırır insanlara. Bəli, yaşayır, o cür, o hissləri içdən yaşayır və o cür çatdırır. Flora xanım dəfələrlə görməli canlılar ifa eləyəndə. Başqaları var, o tərifi şərt qoyur, vacib eləyir və onları tərifləyən onurqasız, xırda, bir hüceyrəli müğənniciklər var, bir qrup bəzidə. Onlardan fərqli olaraq Flora xanım haqqında fikri ondan tamamilə aidiyyatı olmayan qeyri-sənət insanları deyil. Amma gəlgən razılaşarsınız ki, sevgi haqqında bugün kifayət qədər mahnılar oxunur, o hissləri, o yanğı ilə çatdıran ifaçılar çox azdır. Eləcə də əsərlərimizdə də bu belədir. Bəy var, orada İsveçrə vətəndaşlarından ibarət Flora xanımın fan klubunu yaradıbdır. Nə gözəl. Ümumiyyətlə, Flora xanımın özünün xəbəri olan İtaliyada, Avropa ölkələrində, Kanadada. Heç xəbəri də yoxdur Flora. Çox yerdə onu çox sevən insanlar var, çox heyif ki. Və hamısı da deyir ki, mən həddəli ki, niyə bu səsi eşitməmişik? Tamila xanım var, Aşurova, o demişdi ki, bir dəfə Aşumova, üzr istəyirəm. O konserti çəkib, indi bu yaxınlarda o film getmişdi, musical deyirik də, biz Nostalgiya TV Rusiya kanalına. O konserti çəkib aparanda deyir ki, ruslar mənətlər qaldı ki, indiyənə kimi siz onu harada gizlədirdiniz? O da cavabında belə deyir və nəticə budur ki, vaxtında Flora xanım Ermənistanın xalq artisti adı almaqdan imtina elədiyinə görə ona bir çox yerlərə qadağa qoymuşdular. O vətən sevgisinə görə. Əsli sənət, əsli sənət baxıdır. Çox sağ olun. Və hazırda...